Əlixanın özü də bilir ki, məsələ nə yerdədir. Lakin onun bir sifəti var, bir üzü. O barəsində danışacağım indi. O həmişə belə edib, yəni. Bu bunun ona yapışan sifətdir, yəni. Ona aid olan bir sifətdir, ayrılmazdı ona. Qalıb neçə illərdir buldu, yəni. O buna görə üzə çıxardıb bu məsələni deyib. İndi bu insanda ümumiyyətlə bu cür şeylər var, yəni. Məsələn, ümumiyyətlə adamda. İndi ola bilər kimsə tanımır, mənə tanıtdır, mənə ehtiyac yoxdur, yəni. Mən bilirəm kim kimdir, kim nəçidir, kim hansı yolun sahibidir, kimin əqidəsi nədir, kim mənhəci nədir. Məsələn, bu insanda ömrü boyu belə olub, yəni. Ömrü boyu, elə 20 il, 25 il, nə bilim, elə həmişə belə görmüşük ki, bu adam özünü, belə deyək də, məzlum kimi göstərib. Sanki yazıqdır, buna zülm edirlər, bunun haqqına girirlər, haqqını yeyirlər. Və çıxır, ağlaya-ağlaya danışmaq istəyir. Nə bilim, yazıq, ayə deyir, hədis deyir, sanki buna zülm ediblər, bu heç nə səhvi yoxdur, xəta yoxdur, mən neyləmişəm, mən Quran. Bu cür nə çıxışlar eləmək, kim bilməsə də biz yaxşı bilirik ki, bu adam köhnə sifətidir, yəni. Köhnə üzüdür, yəni bu publika işləməkdir. Bu, mənim barəmdə belə deməsi ki, insanları azdırıram, tövsiyə edirəm. Bu, publika işləməkdən başqa bir şey deyil, vallahi. Mən dərsdə də qeyd eləmişəm. İndi də qeyd edirəm ki, publikaya danışmaq üçün tələsmək lazım deyil. Özünü məzlum, yazıq, ağlaya-ağlaya göstərmək kimi danışmaq lazım deyil, yəni. Yazıq. Hər dəfə belə olub. Hər işi bəndənə budur, yəni. Bu adam da budur, yəni. Mən buna görə danışmaram, bunu demək istəmirəm. Sadəcə olaraq özüm barəsində dediyi sözlərə fikrimi bildirmək istəyirəm, yəni. Bu adamın sadəcə işi budur, yəni. Dəndənə budur bunda. Həmişə belə məqamlardan istifadə edib, özünü yazıq, məzlum kimi göstərib. Görə bunda heç nə yoxdur, xətadır. Xəta yoxdur. Nə deyiblər bunun haqqında? Hamısı səhvdir, bu idealdır, bu tərtəmiz cəmaət buna zülm edir. Nə deyiblər, düz deyiblər. Haqqında. Nə deyiblər, düz deyiblər. Bu düzgün. Mənə belə şeylər, mən yenə deyim, mən bu barədə danışmaq istəmirəm. Mən bu şiirdir, məsələnin söhbəti şiirdir, mən bu barədə danışmaq istəmirəm. Kimdir, hamı yaxşı bilir, mən də yaxşı bilirəm. Kimdir, yaxşı bilirəm. Bu insanın publikaya işləmək, yazıq göstərmək, bu bunun işidir, yəni. Bunda var bu. Və hər dəfə belə şeylər, təzə bir nəsə belə hadisə olanda çıxır, mənə zülm edirlər, mənə. Heç kim zülm eləməyib sənə. Heç kim zülm eləməyib. Və mən beləyəm, harada bu insanları işləmək, neysə, Allah subhanahu wa ta'ala islah eləsin hamımızı. Allah subhanahu wa ta'ala bizi haqqı haqq kimi göstərsin, tabi olmağa müvəffəq etsin, batili kimi göstərsin, çəkinməyə, uzaq durmağa yardım etsin.